Erməni mediası yazır ki, İrandan Xankəndinə gedən iki yük avtomobili saxlanılıb. Belə ki, Azərbaycan hərbiçiləri Gorus Qafan avtomobil yolunda Təbrizdən Xankəndinə gedən iki yük maşınının sürücüsünü həbs ediblər. Ermənilər bildirir ki, saxlanılan avtomobillərdə Xankəndi və İravana qətran daşınırmış. Sürücülərə telefon vasitəsilə İran tərəfinə saxlandıqlarını bildirmək üçün imkan yaradılıb. Erməni jurnalistlər məsələyə aydınlıq gətirmək və ya şərh almaq üçün Ermənistan Milli Təhlükəsizlik Xidməti ilə əlaqə saxlamağa cəhd edib. Lakin bu uğursuz olub. İranın Ermənistandakı səfirliyi isə erməni mediasına bununla bağlı məlumat vermək üçün yazılı sorğu göndərilməsini istəyib. Azərbaycanın Daxili İşlər Nazirliyinin verdiyi açıqlamada bildirilib ki, həmin sürücülər qanunsuz yollarla Azərbaycan ərazisinə daxil olublar. Ermənistan ərazisindən yük daşımaq məqsədi ilə qanunsuz yollarla Azərbaycan ərazisindən keçən avtomobillər Azərbaycanın aidiyyəti dövlət qurumlarının əməkdaşları tərəfindən saxlanılıblar. Ehsan Zahidov onu da qeyd edib ki, həmin avtomobillərin sürücüləri barəsində Azərbaycanın qanunvericiliyinə uyğun tədbirlər görüləcək.